Xəbər verildiyi kimi Müdafiə Nazirliyinin Ensali Hərbi Hissəsinin hərbi qulluqçusu əsgər Xələfov Salih Kamaloğlu təlim zamanı açılmış atəş nəticəsində həyatını itirib. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadən bildirir ki, əslən Qubanın Əlik kəndində olan Salih bugün doğulduğu rayonda torpağa tapşırılacaq. Məlumat üçün qeyd edək ki, Salih Xələfovun təlim atış çalışmaları yerinə yetirilən zaman ona təhkim olmuş odlu silahdan açılmış atəş nəticəsində ölməsi barədə Qubadlı Hərbi Prokurorluğuna məlumat verilib. Baş vermiş faktla bağlı cinayət işi açılıb, araşdırma tədbirləri davam etdirilir. Əsgərimizin foto görüntüsünü sizlər üçün də təqdim edirik. Allah rəhmət eləsin.